Salam dostlar, başlıq. Salam dostlar, necəsiz? Bu gün sizlərlə bərabər Salam Andres dostlar. videosu çəkəcək. Burada mənim qardaşımdır. Bir dalı deyib, bağışla. Bu da dalıdır, bilim. Dostlar, gedək indi işimizin dalısı. Dostlar, indi gedək işimizin dalısı. Nə olar? Sən maçıq, mən də bu. Sən maçıq, mən də bu. İni səni ooo. Dostlar, bağışlayın. Bir dən deyərsiz, dəli düz atdı, yox ha. Bir dən dəli düz atdı, yox ha. Yox ha. Bilə biləli. Elə bilə biləli. Elə bilə biləli. Dostlar, bağışlayın. Bir dən durdurmaq zorunda qaldım. Dostlar, bağışlayın. Ona görə. Mesajı ötürdük. Qardaşım biraz tərbiyəsizdir. Siz onu bağışlayın. Yəm. Merhabalar. Can hazır. Aa, eləmə də. Cındı. Dostlar, bağışlayın. Biraz biz tərbiyəsiz ailəyik deyə. Dostlar, baxışlar, biraz biz tərbiyəsiz ailəyik deyə. Sən su kəs. Sən su kəs. Asım açdı. Dostlar. Dostlar. İstəyirsiniz gedək bizim dağ evimizə. İstəyirsiniz gedək bizim dağ evimizə. Oy, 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 oy. Oy, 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 oy. Dostlar, bağışlar, bu çiz de məni çiz de. Bu çiz de məni çiz de. De bu cide mani cide. Sen de değilsin de. Bip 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 bip. Maşımızı en yakın yerde aparaq düzeltirək dostlar. Maşımızı en yakın yerde aparaq düzeltirək dostlar. Sox göl. Sox göl. Estağfurullah. Diye ciddi sox götürü. Estağfurullah. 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 Neynisən? Dostlar, sevikləri qabaqdakı maş. Dostlar, sevikləri qabaqdakı maş. Mən sənə sevik eləyəcəm, dayan. Mən sənə sevik eləyəcəm, dayan. Ay, bilin, sözlər yaddan çıxdı. Ay, bilin, sözlər yaddan çıxdı. Biraz da avtonskik, bağışlayın avtonskik. Avtonskik. Astromul flash. Astromul flash. Dostlar, görək bura nədir? Dostlar, görək bura nədir? Sənin canı vazardır. Sənin canı vazardır. Oy, lənət şənə. Oy, lənət şənə. Deyirəm, araya, disco disco oynayıq canım. Disco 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 disco. Kızını ne var? Estağfurullah. Kadıç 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 kadıç. Birini deyəcək. Getirmiş ki şərtdə, getir saman biləz. Getirmiş. Getdir. Öz anca. Öz anca. Öz anca. Öz anca. Onu da özündən get. Onu da özündən get. Allah koy üstüne. Allah koy üstüne. Uğur eleme. Uğur eleme. Köy sayısın da köy. Eleme. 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 Gülü düzürttü. Allah yandım. Gülü düzürüm. Dostlar, bağışlayın, biraz sefey sefey səslər cıhartdıq.
Allah. Ay işte. Estağfurullah. Uyurağa çekilir.